Türkiyədə Azərbaycan hərbiçilərinin də qatıldığı ERGS 2023 təlimləri başa çatıb. Müdafiə Nazirliyindən APTV-yə verilən xabərə görə, təlimlərdə həm gecə, həm də gündüz müəyyən olunmuş koordinatlarda paraşüt tullanışları həyata keçirilib. Şərti düşmən məhv edilərək ərazinin təhlükəsizliyi təmin edilib. 2 gün davam edən təlimdə 9 ölkədən 652 personal qatılıb. 5 təyyarə və 354 müxtəlif növ silahlardan istifadə olunub. ERCS 2023 təlimində əsas diqqət qarşılıqlı əlaqədə fəaliyyətlər zamanı döyüş uzlaşmasının təmin edilməsi, təcrübə mübadiləsi və peşəkarlığın artırılması. Eləcə də hərbi qulluqçuların bilik və bacarıqlarının daha da təkmilləşdirilməsinə yönəldilib.